Cái lá chim bay à? Size. Ne olacaksın Ahmet? Bugün bir video çekeceğim benim Aha. Altı damla sağlık, hep yaxşı şeyler görmedim. Göndermişim, buyurun bakın. Salam, ben 3. sınıf şagirdi ve 3 yıldır bu yola gidip gelirim. Ve 3 yıldır bu zibil buradadır. Cənab Mir, sizdən xahiş edirəm ki, bu zibili buradan götürdürəsiniz və 4 nömrəli məktəbin qarşısına tramplin düzdürəsiniz. Çünki maşınlar sürətindən bu yolu keçmək olmur. Cənab Mir, sizdən artıq dərəcədə çox xahiş edirik. Burada yaşayan insanların adınla deyirəm. Ona görə ki, uşaqlarımız körpədir, nəvələrimiz var. Bu zdaniyə baxın, nə gündədir. Burada kimlər olmur. Burada narkomanlar, burada tualetdir. Obşu tualetdir. Bizim uşaqlarımız eşdə oturanda oranın havası o qoxudan dura bilmirik. Ona görə ki, nəvələrimiz uşaqdırlar, körpədirlər. O havayı biz alan verir, o uşaqlar nağarsın. Bunun hamısı xəstəlikdir. Çox sizdən artıq dərəcədə xahiş edirik. Bağlayın buraları, təmiz bağlayın. Bir də bizdə heç dedik ki, plaşatka da yoxdur. Uşaqlarımız oynamağa heç ara yoxdur. Uşaqlarımız harada oynur? Siz o binanın harada yerləşdiyini bilirsinizmi? Bəli, cənab Mir. Ancaq gedib görməmişəm. Amma mən gedib gördüm. Bu zaman ki öz evinde kanalizasyon kazdım. Niye kontrol etmezsiniz? Niye ki yolda nasıplar? Asfaltın tozu torpağı yapışır ona. Ara bakır bizim çekme amullara. Niye gözünüz yumulup her şeyi ben mi demeliyim? Oh.
işlərlə və sizdən az maaş alırlar. Cənab Mer, siz elə danışırsınız ki, elə bir biz işləmirik. Bəs görülən işlər? Nə? Hansı işlər? Kəyfiyyətsiz gördüyünüz işlər? Niyə deyirsin, Cənab Mer? Dərə məhnəsini təmizlədik. Fontanyanı asfalt çəkdik. Bir çox problemləri həll etdik. Həll etdiyiniz problemləri gördüm. Bardurlar dəmna kimi aşır. Seçki qabağı yapışdırılan seçilləri niyə təmizləmirlər? Mən başa düşə bilmirəm. Bunlar niyə camatın iş yerlərinə, qapısına, hasarına yapışdırıb kirlədirlər? Olmaz belə. Hər partiyə seçir öz kağızlarını təmizlər. O pullar seçilərə yox, insanlara vermək lazım idi. Mən cam halında danışıram. Baxın, bəli, məndən öncəkimələrə bənzəmirəm və mənim qarşımda əyilib büçülüb duran insanlar da sevmirəm. Mənim qarşımda dik duran sözünü deyən adamlar lazımdır. Bu sizin işdən azad olmalısınız. Buyurun, yolunuz açıq olsun. Deməli, bəli, qardabanda problemlər bitənə qədər mübarizəmizə davam edəcək. Bu günün fidanları gələcəyin çinallarıdır.
maşında oturmaqla problemləri görə bilməzsiz, cənab Mir. Buna bax bir, bunun bir bığına bax. Mir, tojum. Durun, ə! Mən bəsə düşə bilmirəm, siz məni mi güdürsünüz? Güdümək? Yox, mən sadəcə olaraq bu məhlədə yaşayıram. Baxın, bir düşün. Düşün, cənab Mir. Bir baxın ora. Baxın, ora baxın. O elektrik dirəyidir. Və biz neçə dəfə işıq idarəsinə bu haqda məlumat vermişik. Gəldilər, bu tərəfdən çəkdilər, o tərəfdən şəkilini çəkdilər, çıxdılar, getdilər. Bir müddətdən sonra bir elektrik dirəyi gətirdilər. 3 gündən sonra da geri apardılar. Niyə? Niyə? Gəlin, indi isə bu tərəfə baxaq. 30 ildir, cənab Mir, bu yol asfalt görməyib. Yol bərbat haldadır. Bütün yük maşınları bu yoldan keçir. Bizim məhlə neçə dəfə meriya ərzə yazdıq. Ancaq fikir vermədilər. 4 il olar su idarəsi bu yolu qazdı, tökdü, qazdı, tökdü. Bəs yaxşı, asfaltı kim çəkəcək? Hə, buna bax. Elə bil tüx firmasıdır. Cənab Mir, olmazmı ki, bu qədər geniş yerdən, boş yerdən bir dənə gözəl uşaq meydançası tikəsiniz. Amma bir şərtlə, yanında da 5-6 dənə ağac əkəsiniz. Hə? Deyən bizim hinduşkalardır. Şah!